Ağcabədi rayonunda 50BK182 dövlət nömrə nişanlı Vaz markalı mini avtomobili kanala düşüb, bir nəfər ölüb. Qalanyusun yerli bürosu xəbər verir ki, hadisə Qarabağ kanalının Hüsülü kəndisindən keçən səsində qeydə alınıb. Rayonun Qiyamadınlı kənd sakini 1980-ci il təvəllüdlü Mirzəyev Gündüz Savalan oğlunun meydi kanaldan çıxarılaraq adiyyat üzrə təhvil verilib, avtomobildə digər sərnişinlərin olub-olmadığı müəyyənləşdirilib. Faktla bağlı araşdırma aparılır.